İlk baxışda tıxaclar bizə paytaxtı xatırlatsa da, əslində bura Şəkinin Sabit Rəhman küçəsidir. Salman Mümtaz küçəsində gedən abadlıq işləri səbəbiylə küçədə müvəqqəti olaraq nəqliyyatın hərəkəti dayandırılıb. Belə ki, küçənin asfalt örtüyü yenilənir. Bu isə avtomobillərin bu yoldan istifadəsini hələlik mümkünsüz edir. Həmçinin bu küçənin bağlı olması sürücülərin Sabit Rəhman küçəsinə yönəlməsinə səbəb olur. Bu isə yolda tıxacların yaranmasına gətirib çıxarır. Yoldakı nəqliyyat vasitələrinin bu qədər sıx olmasına baxmayaraq, bazar ərazisinə daxil olan mikroavtobuslar heç bir çətinlik çəkmədən hərəkətlərini davam etdirə bilirlər. Belə ki, Dövlət Yol Polis İdarəsi əməkdaşlarının səyi nəticəsində burada hər şey öz qaydasında görünür. Yaranmış vəziyyətlə bağlı yoldakı tıxaca baxmayaraq, bazar ərazisində görmək olar ki, mikroavtobuslar çox rahatlıqla hərəkət edir. Buna isə səbəb Yol Dövlət Polis İdarəsinin əməkdaşlarının burada nəqliyyatı tənzimləməsidir. Şəhərin Heydər Əliyev prospektində və Salman Mümtaz küçələrində tikinti təmir işləri ilə əlaqədar, asfalt tökmə işləri ilə əlaqədar yollar kəsilmişdir əməkdaşlarımız tərəfindən. Ona görə də digər küçələrdə hərəkət çox sıxdır, intensivdir. Bu məqsədlə əhalidən xahiş edirik ki, imkan daxilində nəqliyyat vasitələrindən az istifadə eləsinlər ki, hərəkət sıx olmasın. İri tonnajlı yük avtomobillərinin Sabit Rəhman küçəsindən istifadə etməsi burada vəziyyəti bir qədər də çətinləşdirir. Asfalt örtüyünün çəkilməsi prosesinin hələ bir neçə gün vaxt aparacağını nəzərə alsaq, tıxacların davam edəcəyini demək olar. Odur ki, sürücülərimizin daha səbirli olması tələb olunur. Abadlıq işləri hazırda şəhərin bütün istiqamətlərində aparılır. Heydər Əliyev prospektində bu işlər geniş vüsət alır. Abadlıq işlərinin bir hissəsi də Heydər Əliyev prospektində gördüyünüz kimi davam etməkdədir və burada artıq son tamamlama işləri gedir. Evlərin darvazaları isə yeni üslubda hazırlanmış taxta qapılarla əvəz edilir. Prospekt boyu yerüstü qaz xətləri yeni yeraltı politelin borularla əvəzlənir. Divarların fasad hissəsi çay daşları və ya yeni dizaynda hazırlanmış penoplastlarla örtülüb. Qoxmuq körpüsü ərazisində yerləşən dairənin kiçildilməsi ilə yolun genişləndirilməsi işi görülüb. Yol kənarındakı bütün sexlərin fəaliyyəti dayandırılıb. Sexlərin yerində isə yeni qala divarları inşa edilib. Hazırda dairənin ətrafında yola yeni asfalt örtüyü salınır. Onu da nəzərinizə çatdıraq ki, bu işlərin gedişatına Şəhər İcra Hakimiyyətinin başçısı şəxsən özü nəzarət edir.